Salam, bu gün sizə virtual məktəb platformasında sinflərin içərisində dərslik yerləşdirməyi göstərəcəm. Hansı ki, müxtəlif videolarda bunlar haqqında danışılır. Bunun üçün nə edirsiniz siz? Mən keçən dəfə danışmışdım sizə sinif yaratmaq haqqında, kanalları necə əlavə eləmək olur. Bir də xatırlatma edirəm. Əgər sizdə burada kanallar yoxdursa, bu bölmədən gəlirsiniz. Add channel və yaxud da ki, mini team hissəsindən. Channels bölməsindən kanal əlavə edirsiniz bura. Məsələn, add channels versək bura. Tutaq ki, orada nə yoxdur? Həyat bölgüsü yoxdur. Həyat, deməli, bölgüsü. Yazdıq bura, qeyd edirik və add. Kanallarımız düşdü bura. Hansı ki, biz bunu keçən dəfə videomuzda da mən göstərmişdim sizə. Və dedim ki, hər müəllim öz, belə deyək də, fənninin içərisinə daxil olub, öz kanalına daxil olub, öz dərsliyini orada yerləşdirə bilər. Tutaq ki, indi biz Azərbaycan dilinin içərisinə istəyirik ki, dərslik yerləşdirək. Burada plus işarəsi var, bunun üzərində vururuq. Açılan bölmədən web saytı açırıq. Web saytı, tutaq ki, dərsliyi yerləşdirmək istəyirik. Yazırıq bura dərslik. Dərslik yazırıq, gedirik browserə. Daxil oluruq. Yazırıq bura e-dərslik. E-dərslik EduAz saytına daxil oluruq. E-dərslik EduAz saytına daxil oluruq. Azərbaycan dili neçə sinif idi? Bir dənə baxaq görək. Deməli, 6-cı sinif Azərbaycan dili. Bəli, gəlirik burada dərsliklər bölməsinə. Deməli, tapırıq burada 6-cı sinif Azərbaycan dili. Azərbaycan dili 6-cı sinif dərslik. Üzərində vururuq. Onlayn oxunu vururuq. Onlayn oxu. Dərslik açıldı. Bax, bu yuxarı hissəni kopyalayırıq. Kopya, kopyara bax. Gəlirik virtual məktəbdə. Bax, bu URL yazılan yerinə paste, restart edirik. Əgər hansısa linki götürməsə, onun gəlirsiniz, başlıq hissəsinə baxırsınız, HTTP, bura bir S hərfi yazırsınız, o halda götürəcək. Və save düyməsini vurursunuz. Save düyməsini vurduqdan sonra artıq həmin dərsliyi burada açıb istifadə edə biləcəyik. Baxın, necə istifadə edə biləcəyik.